Güman ki, bu çarxdan sonra bir çoxları artıq bildilər ki, nə etmək lazımdır. Günəylə təşəkkür edirik əməkdaşımıza bu sürətə görə. Bəli. Davam edirik. Sabahın xeyir Azərbaycana baxırsınız. Hər birinizi salamlayırıq, əziz tamaşaçılar. Ağa İlahi, ikimiz də efirdə və bizim növbəti qonaqlarımız var. Çox sevdiyim bir sahə, çox sevdiyim bir şirkət, təhsil sahəsi, Təhsil Nazirliyi əməkdaşları. Daha konkret olsaq, Təhsil Nazirliyi yanında peşə təhsili üzrə Dövlət Agentliyinin şöbə müdiri Zamin Bədir xanım, xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Və elə Təhsil Nazirliyinin də şöbə müdiri, sektor müdiri Hilal Salmanov, xoş gəlmişsiniz, sabahınız xeyir olsun. Xoş gəlmişsiniz. Yaxşısınız. Hər gün belə geyinirsiniz işə, elə ciddi geyinməlisiniz. Bir neçə gün bundan öncə sərgi keçirilmişdi. Keçən həftə, səhv eləmirəmsə. Bəli, bu ilin oktyabrın 11-13 tarixlərində Azərbaycanda 12-ci Azərbaycan Beynəlxalq Təhsil Sərgisi keçirildi. Mən qeyd edim ki, bu sərgi Təhsil Nazirliyinin rəsmi dəstəyi ilə həyata keçirilir və hər il olduğu kimi bu ildə bir deviz altında keçirildi. Bu ilki sərginin devizi uşaqların gələcəyinə sərmayə adı altında keçirildi. Bir məsələni də qeyd edim ki, əvvəlki illərə nisbətən Təhsil Nazirliyi bu il daha geniş pavilyonda yer almışdı sözü gedən sərgidə. Bu il 12 ölkənin nümayəndələri daxil olmaqla 130 iştirakçı təmsil olunurdu bu sərgidə müxtəlif stendlərdə. Mən izləyicilərin diqqətinə də çatdırım ki, artıq bu il ölkə başçısı tərəfindən təsdiq olunan Azərbaycan Respublikasında təhsilin inkişaf üzrə dövlət strategiyasının imzalandığının 5 ili tamam olur və bu 5 il ərzində Təhsil Nazirliyi tərəfindən bir çox islahatlar həyata keçirilmiş, bir çox layihələr həyata keçirilməkdədir. Və məhz bu sərgidə 5 ili əhatə edən görülən işlər ayrı-ayrı stendlərdə sərgilənirdi. Mən təhsilin pillələri, məktəbi hazırlıq, ümumi təhsil, ilk peşə, orta ixtisas, ali təhsil pillələrinin daxil olmaqla ayrı-ayrı istiqamətlər üzrə həyata keçirilən layihələr, bunlara daxil olan məktəbə hazırlıq, peşə təhsili üzrə dövlət agentliyi, sabah qrupları, sağlam millət, sağlam təhsil, Təhsil Respublika İdman Mərkəzi, Uşaq Gənclər İnkişaf Mərkəzləri, Media Mərkəz Təhsil TV və s. bu kimi layihələr ayrı-ayrı stendlərdə sərgilənirdi. Lap yaxşı. Sən mənə geyimi xüsusilə vurguladın? Çünki səliqəli geyiniblər qonaqları. Həmişə ona fikir verirəm ki, bilirəm, amma mən bilirəm ki, Təhsil Nazirində yeni komanda buna da fikir verir də. Yəni, səliqəli olmaq düzdür. Ləzzət eləyir də, səhər-səhər belə insanları görmək. Yəni, hər birimiz çalışaq ki, səliqəli, fikirlərimiz də səliqəli olmalıdır. Yolda avtomobil sürücüləri də səliqəli olmalıdırlar. Hər yerdə səliqəli, hətta dükkana giririksə orada da səliqəli olmalıyıq. Növbə, ümumiyyətlə, səliqə hər yerdə bizə çox vacib olandır. Təhsildə də xüsusilə. Biz dövlət qurumunu təmsil edirik, rəsmi iş yerində çalışırıq. Bu baxımdan hesab edirəm ki, geyimiz də rəsmi olmalıdır ki, öz səlahiyyətimiz çərçivəmizdə gördüyümüz işlər geyimimizi tamamlasın. Hər şey gözəldir, əladır, hər şey süperdir. Bu, sizə olan bir kompliment idi. Bu sərgi insanlara nə verdi? Bax, ora gələn qonaqlara nə verdi sərgi? Mən qeyd edim ki, bu sərgidə Azərbaycanımızda, ölkəmizdə fəaliyyət göstərən 18 ali təhsil müəssisəsi ilə bərabər xarici ölkələrdən də təmsil olunan ali təhsil müəssisələri sərgilənirdi. Bura gələn bir çox ziyarətçilər, təhsillərini hansı ali təhsil müəssisəsində almaq istədikləri və yaxud ikinci təhsillərini xaricdə təhsil almaq niyyətində olanlar bu stendlərlə tanış olub, xaricdə fəaliyyət göstərən ali təhsil müəssisələrinin rəsmi nümayəndələri ilə birbaşa əlaqədə olub, onlardan istədikləri məlumatı almaqda bu istiqamətdə hesab edirik ki, təhsil alanlar üçün bir çox faydalı oldu. Bundan əlavə qeyd etdiyim kimi, burada Təhsil Nazirliyi tərəfindən həyata keçirilən layihələr sərgilənirdi. Bəlkə də bir çoxları bu fəaliyyət haqqında məlumatlı deyildi. Ziyarətçilərin gəlib stendlərdə sorğu-sual etməklərindən, onların maraqlandıran məlumatları əldə etməyindən görürdü ki, həqiqətən onlara olduqca maraqlıdır təhsil sahəsində aparılan islahatlar. Məsəl üçün, mən bir məsələni də qeyd edim ki, bizim
akademik biliklərdən əlavə hazırda uşaqların dünya görüşlü, daha vətənpərvər ruhda yetişməsi üçün daha sərbəst, daha rahat, daha ünsiyyətçi, fikirləri daha səlis ifadə etmək üçün bir çox bizim istiqamətlər də fəaliyyət göstərir. Bu baxımdan ziyarətçilərin məktəbdən kənar fəaliyyət də daha çox maraqlı olurdu. Bizim cənab nazir sərginin açılışında da qeyd etdi ki, bu ildən etibarən ümumtəhsil məktəblərin reyting göstərişlərində onların akademik göstəriciləri ilə yanaşı məktəblərin əlavə fəaliyyətlərində olan göstəricilər də nəticə etibarilə ümumtəhsil məktəbinin reytinginə şamil olacaq. Bu baxımdan dediyim kimi sərgidə sərgilənən bu fəaliyyətlə bağlı stendlər həm ümumtəhsil məktəblərinin rəhbərlərinə, həm təhsil alan şagirdlərə, həm onların valideynlərinə olduqca maraqlı gəlir. Təşəkkürlər, çox sağ olun. Təşəkkürlər. Zəmin bəy, belə bir sual. Biz bilirik ki, Təhsil Nazirliyi peşə təhsilinə çox böyük diqqət yetirir və nə yaxşı ki, bunu edir. Çünki bizdə, azərbaycanlılarda cəmiyyətimizdə belə bir fikir var ki, mütləq olaraq uşaq ali təhsil almalıdır, dəbli bir universitetdə oxumalıdır, adlı sanlı, populyar, diplom da elə olmalıdır filan. Amma əslində, bəlkə uşaq istəmir, misal üçün, onun ali təhsil olsun. Bəlkə bu, hansısa bir peşəni seçmək istəyir. Tutalım, bundan yaxşı saç ustası çıxacaq. Sonra həmişə biz şikayətlənirik ki, restoranlara gedirik, servis yaxşı deyil, ofisiantlar yaxşı işləmir, şikayətlənirik. Əslində, bəs bu da təhsildir, da, peşə təhsildir. Hər hansı bir nailiyyətlər varmı bu gördüyünüz illər ərzində, 100% ki var. İnsanlarda maraq çoxalıbmı peşələrə? İlk öncə çox sağ olun bu mövzunu gündəmə gətirdiyiniz üçün. İlk öncə mən qeyd edirəm ki, Təhsil Naziri yanında Peşə Təhsili Dövlət Agentliyi artıq 2 ildir ki, yaranıb. Və 2-ci ildir 12-ci beynəlxalq təhsil sərgisində iştirak edir. Və bu sərgidə həm qədim ənənəvi sahələrlə yanaşı, məsələn, xalçaçılıq və ağac üzərində oynama, bu sənətlərlə yanaşı müasir sənətlər də, ixtisaslar da nümayiş etdirildi. Bunlar avtomobil təmirçiliyi olsun, istəyir informasiya, IKT sahəsi üzrə olsun, web dizayner, kompüter qrafikası və s. Mən qeyd edirəm ki, siz çox düzgün gediriz. Bu, təəssüf ki, bu stereotiplər bizdə var. Yəni, bugün bir şey dərk eləmək lazımdır ki, heç də uğur aparan yol ali təhsildən keçmir. Yəni, hamı bilir ki, peşə təhsili əmək bazarı ilə sıx əlaqədə olan təhsilin səviyyəsidir. Yəni, öz hansı bir peşəyə yiyərlənməklə özünü daha tez reallaşdıra bilərsən, əmək bazarına daha tez girmək olar, özünü, belə deyək, öz səriştirilən bazarların əsasında özünü bir sənət seçə bilərsən. Və bugünkü gün biz həm tədris kurikullarında da, tədris proqramlarında da dəyişiklər olunub və tədrisə sahibkarlıq modulları da əlavə edilib. Yəni, hər hansı bir ixtisası bitirən, məsəl üçün, dərzilik də qeyd edir, dərzilik ilə bağlı bitirən bir şəxs hər hansı fabrikdə, təhsil işçi kimi deyil, həmçinin özünü ayrıca bir biznesini də qura bilər, yəni sahibkar kimi də yetişə bilər. Çox sağ olun, təşəkkürlər. Bir şeydə diqqət nəzərinizə çatdırmaq istəyirəm. Son dövrlərdə peşə təhsilində bir çox islahatlar həyata keçirilir. Və mən qeyd edirəm ki, biz son 3 illər diqqət yetirsək, peşə təhsilinə artan marağı mən nəzərinizə çatdırmaq istəyirəm. Son 3 ildə imtahan verənlərin, daha doğrusu peşə təhsilinə məsələdə müraciət edənlərin sayında və əsasən kəmiyyətdə orta ixtisas bazı 4-5 olanların sayı təxminən, əgər 2016-17-ci tədrisində 735 nəfər isə bu ildə 2017-18-ci ildə bu 3 dəfə yaxın artmışdır. Cari tədrisində isə bu təxminən 17% artıb. Yəni, bu peşə təhsilində müraciət edənlərin orta ixtisas balının yüksək olmasına bağlı. Adətən bilir ki, akademik fəaliyyəti zəif olan və yaxud da davranışlarında müəyyən qədər narazılıqla olanlar peşə təhsilində yönəldirdi. Ona görə bu stereotipləri atmaq lazımdır. Başqa yeni bir yanaşma lazımdır peşə təhsilində. Bunun üçün neynəmək lazımdır? Baxın, biz bilirik ki, bunu daha çox valideynləri istəyirlər açıqa. Yəni, biz bilirik ki, hər hansı övladım bəlkə də başqa bir peşəni seçmək istəyir, bəlkə ayaqqabıcı olmaq istəyir, bəlkə bərbər olmaq istəyir. Bir müxtəlif də, yəni, biz bilirik ki, o qədər uğur qazanan insanlar var ki, onların ümumiyyət təhsilləri olmayıb. Yəni, Rockefeller kimi gedib çıxa bilər. Cəmiyyətə Biz çox tanımış, bu sahədə tanınan, uğur qazanan şəxslərin, uğur hekayələrindən bağlı süjetlər də çəkilir və onlar da mütəmadən dəvət olunur. Həm tələbələr hansısa bir müəssisələrə dəvət olunur və yaxud hər hansı bir tanınmış, yəni uğur qazananların uğur hekayələri tələbələrə çatılır. Bundan başqa peşə yönümü işin aparılmasına bağlıdır. Yəni, bu sərginin də bir növ əhəmiyyəti ondan ibarət ki, peşə yönümü işi təbliğ olundu və əsas bizim üzərimizə hazır qoyulan vəzifələrdən də biri peşənin imicinin artırılmasıdır, peşənin təbliğ olunmasıdır. Yəni, bu sərginin də mühüm bir çalışlarından biri oydu, yəni peşəni təbliğ eləmək, peşənin imzini artırmaq, sənətlər peşədə baş verən dəyişikliklərlə bağlı
tədris olunan ixtisaslarla bağlı cəmiyyətə ətraflı məlumat verməkdən ibarət. Və mən qeyd edim, o peşə yönümünlə bağlı, biz keçənləri, 2018-ci ilin, daha bu illəri aprel ayında biz konferans keçirdik və bu konferans baş şəhərində yerləşən bütün təhsil müəssisələrində müəllimlər də dəvət olunmuşdur və həmin müəllimlər ki, onlar peşə yönümü işinlə bağlı məsul şəxs təyin edilmişlər və erkən yaşlarda, daha sonra hətta məktəb yaşlarından uşaqlarda hansı bilik və bacarıqlara yerləməyini aşkar eləmək. Yəni, bu çox vacib məsələdir. Yəni, məktəb baxımından aşkar eləmək, bu həm uşaqları yönəltmək baxımından, tələbələri, daha doğrusu şagirdləri hansı peşəyə yönəltmək baxımından sərfəlidir. Həm də ki, bizim qəbul planımızda ixtisasları proqnozlaşdırma baxımından bizə belə deyim. Yoxsa belə deyim də, bu gəncin məcbur edirlər ki, bu universitetə daxil olsun. 10-cu, 11-ci sinifdə oturur, o ki, var oxuyur, əzbərləyir. Universitetə daxil olur. Universitetdə də belə də oxuya bilir, oxuya bilmir. Yoxsa sonra başlayır işləməyə, işini sevmir. İş də tapa bilmir. Xoşbəxt insan olmur. Amma nəticədə bəlkə də gözəl bir hansısa bir sənətçi ola bilərdi. Bizim valideynlərlə söhbət ola bilərdi. Çox düzgün gedəcək. Burada valideynlərin söhbətləri də bura daxil. Yəni əsasən bizdə bir valideynlərin təsiri şagird üzərində, uşaqlar üzərində valideynlərin təsiri çoxdur və onlar hansı bir istiqamət yönəldirlər, hansı ki həvəs, uşağın həvəsi də yoxdur ona. Yəni, özünü gələcəkdə bir xoşbəxt saymaq məsələsi var. Yəni, təşəkkür edirik, çox sağ olun. Lazım ki, o işdə özünü xoşbəxt saymaq. Çox sağ olun ki, gəldi studiyaya, çox sağ olun. Siz dediniz ki, təhsil sistemi, təhsil sərgisinin əsas mövzusu sərmayə idi. Ən gözəl sərmayə məhz övladlarımıza olan sərmayədir, onların təhsilinə. Siz də çox sağ olun gördüyünüz işlərə görə və Təhsil Nazirliyi xüsusən təşəkkür edirik ki, siz rüşvətin də qarşısını alırsınız. Buna görə çox sağ olun və uşaqlara diqqət yetirirsiniz. Bizdə xəbərlərdir. Bəli, bizdə xəbərlər, ondan sonra qayıdacağıq. Bu söhbətlərimiz var, hansı ki bu təhsillə bağlı, peşə ilə bağlı. Bax, bunu da müzakirə edəcəyik xəbərlərdən dərhal sonra. Xəbərlər, hava haqqında məlumat və sonra yenidə Sabahın xeyir Azərbaycandayıq.